Salam, hörmətli tamaşaçılar. Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verişi növbəti buraxılış efirdədir. Bugün sizinlə mədən sənayesində şəffaflığın artırılması prosesi və bu prosesdə Azərbaycanın mövqeyi və yeri ilə bağlı söhbət açacağıq. Bugünkü verilişimizin qonağı mədən sənayesində şəffaflığın artırılması üzrə Qeyri-Hökumət Təşkilatları Koalisiyasının koordinatoru və eyni zamanda Beynəlxalq İdarə Heyətinin üzvü Qubad İbadoğludur. Qubad müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Çox sağ olun dəvət elədiyinizə görə. Qubad müəllim, məlumdur ki, Azərbaycanı yaxın bir neçə gündə mühüm bir sınaq gözləyir. Yəni Azərbaycan Astana şəhərində Astana qarşısındadır. Yəni Azərbaycan ola bilər mədən sənayesində şəffaflığın artırılması kimi bir beynəlxalq platformadan kənarlaşdırılsın və yaxud prosesdə davam eləsin. Necədir vəziyyət? Ümumiyyətlə nə gözlənilir? Vəziyyət mürəkkəbdir. Vəziyyətin mürəkkəbliyini şərtləndirən bir neçə amil var və hesab edirəm ki, əsas məsələ ölkədəki vətəndaş cəmiyyətinin durumu ilə bağlıdır və bununla əlaqədar bilirsiniz ki, hələ mədən sənayesində şəffaflıq üzrə rəhbər komitə 2015-ci ilin aprel ayında Azərbaycan hökumətinə və çoxtərəfli qrupa bir il müddətinə həyata keçirmək üçün islah edici tədbirlər planını təqdim eləmişdi. Həmin tədbirlər planının fəaliyyətə başlamasından, icra müddətindən təxminən 1 il 6 ay vaxt keçirdi. Bu müddət ərzində təbii ki, Azərbaycanın qarşısında duran öhdəliklərin yerinə yetirilməsi monitor olunubdur və bu istiqamətdə qiymətləndirmə aparılıbdır. Bildiyiniz kimi, qiymətləndirici missiya bu ilin yayında Azərbaycana gəldi, həm islah edici tədbirlər planının həyata keçirilməsi ilə bağlı vəziyyəti araşdırdı və eyni zamanda konsultasiyalar apardı. Demək olar ki, bütün maraqlı tərəflərlə görüşünü keçirdi və bundan sonra qiymətləndirici komissiyanın ilkin hesabatı ilə biz sentyabr ayında tanış olduq. Mən mədən sənayesində şəffaflıq üzrə rəhbər komitənin nəzdində olan həm də qiymətləndirici komitənin üzvüyəm. Yəni biz qiymətləndirici komitə olaraq artıq yalnız Azərbaycanda deyil, bir neçə ölkədə qiymətləndirmə hesabatları ilə tanış olmaq və onu müzakirə eləmək üçün sentyabr ayından çox intensiv qrafiklə işləyirik. Təbii ki, Azərbaycan məsələsi digərlərindən fərqlənir, çünki Azərbaycanda qiymətləndirici iki böyük və vacib məqama toxunmalıydı. Bunlardan biri tövbətə götürəndə Azərbaycanın mədən sənayesinin şəffaflıq təşəbbüsündə iştirakı vəziyyəti idi. Yəni bu daha çox texniki parametrlərlə xarakterizə olunur. Bilirsiniz ki, bu parametrlər arasında Azərbaycanda mövcud olan gəlirlərin açıqlanmasıdır, kontraktların şəffaflığıdır, gəlirlərin idarə edilməsi ilə bağlı məsələlərdir və digər belə vətəndaş cəmiyyəti ilə yanaşı hökumətin, mədən sənayesi şirkətlərin və xüsusi olaraq da dövlət şirkətinin bu prosesdə iştirakı məsələləri qiymətləndirilmişdir. Amma ikinci məsələ sırf olaraq vətəndaş cəmiyyətinin iştirakına həsr olunub. Bilirsiniz ki, mədən sənayesində şəffaflıq təşəbbüsünün əsas təməl prinsiplərindən biri də qeyri-hökumət təşkilatlarının bu prosesdə azad və effektiv şəkildə bizdə də əsas problem məncə bununla bağlıdır. Əsasən vətəndaş cəmiyyətinin bizim hesabat başqalarından fərqlənirdi. Yəni bizim hesabatda demək olar ki, bir əlavə bölmə də vətəndaş cəmiyyətinin mədən sənayesində şəffaflıq təşəbbüsü prosesində azad və effektiv şəkildə iştirakının qiymətləndirilməsinə həsr olunubdur. Yəni bu günləri Azərbaycan üçün və bütövlükdə beynəlxalq idarə heyəti üçün ən vacib məsələlərdən biri məhz bu qiymətləndirmə idi. Çünki Azərbaycan həmin vəziyyətə görə, yəni vətəndaş cəmiyyətinin durumunun pisləşməsinə görə öz statusunu itirmişdi və təbii ki, vətəndaş cəmiyyətinin durumunun yaxşılaşması da Azərbaycanla bağlı pozitiv qərarların qəbul edilməsi üçün əsaslar yaradır. İndi vətəndaş cəmiyyətinin vəziyyəti ilə bağlı artıq qiymətləndirmə aparılıbdır, ilkin hesabat hazırlanıbdır, ilkin hesabatı müstəqil inzibatçıya veriblər, müstəqil inzibatçı yekun hesabatı hazırlayıbdır, yekun hesabat artıq qiymətləndirmə komitəsinin müzakirəsindən keçibdir və biz 25 oktyabr tarixində Azərbaycanın yekun hesabatını müzakirəyə çıxarırıq. Yəni bu müzakirədə tövsiyə olunan bir neçə qərar qəbul edilməsi üçün variantlar var. Yəni variantlardan biri ondan ibarətdir ki, təbii ki, Azərbaycan əgər bütövlükdə həm vətəndaş cəmiyyəti ilə bağlı, həm də ki,
mədən sənayesində şəffaflıq təşəbbüsünün texniki tərəflərinə əlaqədar ötərlərini tam şəkildə yerini yetirirsə və eyni zamanda əlavə olaraq hətta o standartlarda nəzərdə tutulmayan digər təşəbbüsləri reallaşdırıbsa, təbii ki, bu Azərbaycanın lehinədir və bu bir Azərbaycanla bağlı müsbət qərar verilməsinə gətirib çıxarır. İkinci bir məsələ ondan ibarətdir ki, Azərbaycan deməli, əhmiyyətli dəyişiklər nümayiş elətdirir və əhmiyyətli dəyişiklər nümayiş elətdirirsə, bu Azərbaycanın... Nə baxımdan yəni əhmiyyətli dəyişiklər nümayiş elətdirir? Yəni, qiymətləndirmə aparılır əvvəlki dövrlə, indiki dövr arasında. Əvvəlki dövr 2015-ci ilin yanvar-fevral aylarıdır. Əgər 10 dövrdən indiyə qədər olan dövrdə Azərbaycanda hər bir istiqamət üzrə, bütün istiqamətlər üzrə müəyyən irəliləyişlər varsa, buna əhmiyyətli proqres deyirik və o halda əhmiyyətli proqres varsa, amma bu yenə də tam şəkildə deməli, qiymətləndiricinin tələblərinə cavab vermək kimi anlamına gəlmir. O halda Azərbaycanın status quo-su saxlanılır, Azərbaycanı islah edib tədbirlər davam etdirilməsi. Üçüncü seçim ondan ibarətdir ki, Azərbaycan ümumiyyətlə dəyişikləri əhmiyyətli sayılmır və müəyyən proqres olsa da məhdudlaşdırıcı proqresdir və Azərbaycan onda avtomatik olaraq ölkənin fəaliyyətinin dayandırılması ilə bağlı idarəyyəti qərar qəbul edə bilər və ölkənin fəaliyyətinin dayandırılması 3 aydan 18 ay arasında mümkündür və bu müddətdə də Azərbaycan hökumətinə və çox tərəfli qrupa idarə heyəti növbəti dövr üçün islah edici tədbirlər planını təqdim edir. Və nəhayət Azərbaycanda əgər heç bir proqres yoxdursa, o halda Azərbaycan bu təşəbbüsü tərk eləməlidir və təşəbbüsdən çıxarılır. İndiki halda Azərbaycanda heç bir proqres yoxdur demək düzgün deyil. Həqiqətən müəyyən dəyişiklər var. O dəyişiklərlə bağlı fikirlər müxtəlifdir. Bəziləri hesab edir ki, bu dəyişiklər əhəmiyyətli dəyişiklərdir. Bəziləri hesab edir ki, o qədər də adekvat olmayan dəyişiklərdir. Məsələn, bizdə ilkin hesabatda göstərilirdi ki, o dəyişiklər əhəmiyyətli dəyişiklərdir. Qubat müəllim, amma sonrakı hesabatda o dəyişikləri əhəmiyyətlidən dəyişiblər, eləyiblər adekvat olmayan, yəni qeyri-adekvat dəyişiklər. Yəni bu o deməkdir ki, məhdud dəyişiklərdir, yəni məhdud proqres var. Qubat müəllim, ümumiyyətlə proses belə deyim də, beynəlxalq idarə heyətində ümumiyyətlə necə qəbul olur, necə bu açıq səs vermək nə olur, kimlər iştirak edir və ümumiyyətlə orada nə gözlənilir Azərbaycan üçün? Azərbaycan üçün, belə deyəm də, bir tərəf deyir ki, biz istəməyən qüvvələr var, digər tərəf deyir ki, müstəqil vətəndaş cəmiyyətinin üsullarıdır. Bu baxımdan və eyni zamanda bilirsiniz ki, 20-yə yaxın təşkilat müraciət edib ki, Azərbaycan ümumiyyətlə prosesdən, beynəlxalq hüquq müdafiə təşkilatlarındakı müraciət ediblər ki, Azərbaycan prosesdən çıxarılsın. Bilirsiniz, Rafiq müəllim, orada vəziyyət belədir ki, çox müxtəlif maraqlar var. Yəni ki, o maraqlar təbii ki, idarəyyətinin qərarlarına təsir etmək gücündə deyil, amma istər-istəməz bu maraqlar da belə müzakirələrdə görürsən ki, rol oynayır. Maraqlar belədir. Tutaq ki, siz də Bədən Sənayesində Şəffaflıq Komissiyasının üzvüsüz, mən də üzvüyəm və eyni zamanda biz vətəndaş cəmiyyətini təmsil edirik, söhbət yerli vətəndaş cəmiyyətindən gedir. Bizim marağımız nədən ibarətdir? Bizim marağımız ondan ibarətdir ki, Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafı üçün Mədən Sənayesində Şəffaflıq Təşəbbüsünün yaratdığı platformadan bir imkan kimi istifadə edək. Yəni, biz nəyə görə bu məsələləri diqqətə gətiririk, müzakirələr gedir Azərbaycanla bağlı? İstəyirik ki, Azərbaycan vətəndaş cəmiyyətinin iştirak imkanlarını genişləndirsin. Yəni, biz Mədən Sənayesində Şəffaflıq Təşəbbüsündən bir imkan kimi baxırıq, bir şans kimi bunu dəyərləndiririk. Amma bir qrup da, o da təbii ki, öz maraqları çərçivəsində məsələyə yanaşır. Onlar arasında elələri var ki, onlar bu təşəbbüsdə Azərbaycanın iştirakındakı yaranmış problemdən Azərbaycan hökumətinə deyək ki, siyasi təzyiq vasitəsi kimi istifadə edirlər. Və onların da vəkillik siyasətinin belə deyək ki, əsasında siyasi təzyiq durur məsələsi. Və bu təzyiq məsələsi nə mənada təzyiqdir və Azərbaycanla bağlı hansısa problemlər varsa, belə bir müzakirələr gedəndə fürsətdən istifadə edirlər, o problemləri qabardırlar. Və onun ola bilər ki, bəziləri təbii ki, həll olunubsa, onun da üstündən keçirlər və hətta həll olunmuş problemlərin də həll olunmamış kimi təqdim edirlər və bir növ hərə öz marağından prosesə yanaşır. Amma idarə heyəti çox müstəqildir. İdarə heyətində əvvəla 3 tərəf var, hökumətdir, şirkətdir və eyni zamanda bizim vətəndaş cəmiyyəti təmsilçiləridir və hökumətdə özü iki yerə bölünür. Bir var ki, tətbiq olunan, yəni bu təşəbbüs tətbiq olunan hökumət, onlara daxildə Azərbaycan, deyək ki, Qazaxıstan, Ukrayna və digər ölkələr.
Kongo Demokratik Respublikası məsələsi. Bir də var ki, dəstək verən hökumətlər. Dəstək verən hökumətlər inkişaf etmiş hökumətlərdir. Yəni bunlardan söhbət gedir Norveçin özündən, söhbət gedir Amerika Birləşmiş Ştatlarından, Böyük Britaniyadan, Almaniyadan, bəli. Və ona görə hökumətlər qrupun özünün də daxilində çox müxtəlif maraqlar var. Şirkətlərin maraqları təbii ki, daha çox korporativ siyasətə yönələn maraqlardır. Vətəndaş cəmiyyətində marağı ondan ibarətdir ki, bu prosesdə hər bir ölkə üçün vətəndaş cəmiyyətinin iştirakçılığına daha belə deyək ki, azad iştirakçılığına, daha səmərəli iştirakçılığına şərait yaratsın. Və biz adətən qərar qəbul edəndə konsensus, yəni razılaşma ilə qərar qəbul edirik. Və bizdə əgər razılaşma alınmırsa, onda hər deməli tərəfin ən azı bizim qaydalara görə 3-də 1-i bu təklif olunan tövsiyə razılığını bildirməlidir. Yəni, bu elə bir yumuşaq səs vermək kimi bir şeydir. Çıxışlarda o bəlli olur ki, bizim vətəndaş cəmiyyəti təmsilçiləri bütün dünya üzrə orada 5 nəfərdir. Əgər 5 nəfərdən ikisi, deyək ki, hansısa bir qərarla razılaşırlarsa, o deməkdir ki, onunla bağlı... Yəni, digər iki tərəfdə çoxluğunla razılaşırlarsa... Onunla bağlı qərar qəbul eləmək olar. Amma adətən biz çalışırıq ki, hər tərəfin, deyək ki, 5 nəfəri varsa, onların hamısı bu qərara razılıq versinlər. Təbii ki, o qədər də asan deyil. Çətindir, xüsusilə də Azərbaycan kimi çox mürəkkəb maraqların toxuşduğu bir ölkədə konsensusla qərar qəbul etmək vəziyyəti asan görsənməsin və mən də düşünürəm ki, Astanada bizi çox çətin müzakirələr gözləyir. Yəni, Astana müzakirələrində biz çalışacaq ki, təbii ki, bu qərar obyektiv olsun, bu qərar əsaslandırılmış olsun və bu qərar təbii ki, Azərbaycan vətəndaş cəmiyyətinin maraqlarına, mənafələrinə xidmət eləsin. Yəni, bizim eyni zamanda özümüzün həm də dövləti maraqlarımız var. Dövləti maraqları da kənarda qoya bilmərik. Amma bir məsələni də xüsusilə qeyd etmək lazımdır ki, mən Azərbaycanı təmsil etməsəm də, çünki mən Avrasiya regionunun nümayəndəsiyəm, amma Azərbaycan vətəndaşı olduğuma görə bu səs vermədə iştirak eləmirəm. Yəni, bu artıq maraqlar konfliktinə görə. Ona görə, məsələn, mənim mədən sənayesində şəffaflıq təşəbbüsünün beynəlxalq idarə heyətinin üzvü kimi edə biləcəyim çox şeylər yoxdur. Yəni ki, mən, amma təbii ki, mənim də fikirlərim orada rol oynayacaq, təbii ki. Mən elə o baxımdan demək istəyim, kifayət qədər təcrübəniz və artıq bir neçə ildir ki, siz beynəlxalq idarə heyətində Azərbaycanı təmsil edirsiniz. Sizin özünüzün baxışınızda sizcə ümumiyyətlə hansı qərar qəbul edə bilər? İlkin proqnoz kimi belə? Hal-hazırda iki qərarın arasında olacaq. Yəni, biz əvvəlki qaydalarla, bilirsiniz, üzv ölkələrin statusunu alırdıq, sonra statusunu bərpa eləyirdik. İndi o qaydalar artıq ləğv olunubdur. İndi ölkələr hətta qiymətləndirici prosesdən keçsələr də, onlar əvvəlki statusuna qayıtmırlar. Yəni, onlar indiki statusuna qalırlar. Bizim indiki statusumuz namizəd statusudur. Və əgər biz, deməli, müzakirələri gedişində 4 dənə seçim var və mən düşünürəm, o 4 seçimdən ikisi ümumiyyətli qeyri-realdır. Yəni, irrasionaldır. Onların biri Azərbaycanın təşəbbüsdən çıxarılması mümkün görsənmir. O birisi isə Azərbaycanın, belə deyək ki, üzvülüyünün bərpası. Üzvülüyün bərpasından yenə söhbət getmirir. Çünki Azərbaycan üzvü kimi qalır. Amma elə bir ki, əvvəlki köhnə qaydalarla Azərbaycan üzvülüyün bərpasına oxşar bir şeydir. Azərbaycan fəaliyyətini davam etdirir, heç bir maniyyəsiz və elə bir ki, Azərbaycan... Sadəcə status fərqi olur. Status fərqi olur. Yenə də namizəd kimi qalır, amma fəaliyyətini davam etdirir. Amma orada iki dənə seçim imkanı var. Biri elə bir ki, status quo-nun saxlanılmasıdır və İkincisi isə Azərbaycanın fəaliyyətinin dayandırılmasıdır. Azərbaycanın fəaliyyətinin dayandırılmasıdır, status quo-nun saxlanılmasıdır. Hər iki variantda idarə heyətinə təklif olunubdur ki, Azərbaycan üçün islah edici tədbirlər planı təqdim olunsun. Yəni, təbii ki, Azərbaycan üçün uyğun gələn variant Azərbaycanın təki mövcud status quo-nun saxlanılması və eyni zamanda Azərbaycanla bağlı müəyyən dövr üçün islah edici tədbirlər planının təqdim olunmasıdır və mən hesab edirəm ki, dayandırmaların fəaliyyətinin dayandırılmasının başqa fəsadları ola bilər və indiki halda mən sizə deyim ki, baş verən
dəyişikliklər var və biz bir neçə gündür ki məlumatlar alırıq ki mən onunla bağlı soruşmaq istəyirdim ki yəni effektiv orada prosesə təsir edə bilərmi vətəndaş cəmiyyəti ilə bağlı son adımlar deyirlər bəli qeyri-hökumət təşkilatlarının qeydə alınması təbii ki təsir olacaq amma həlledici təsir olacaq yoxsa olmayacaq onu demək çox çətindir nəyə görə əvvəla mən sizə deyim ki bu dəyişikliklər bir ay bundan əvvəl baş versəydi hətta bir 2 ay 3 ay hətta deyim ki iyul 11-nə kimi baş versəydi heç olmasa mütəmadi müəyyən zaman kəsimlərində Azərbaycanla bağlı hesabatlar başqa xarakterli olacaqdı. İndi Azərbaycanla bağlı hesabatlar hazırdır. Tənqidi xarakterlidir və hesabatlarda Azərbaycandakı durumun heç də yaxşı olmadığı təqdim olunur. Və bu hesabatlara düşən deyək ki o problemlərlə bağlı, oradakı tənqidi məqamlarla bağlı bu günləri vəziyyəti dəyişmək üçün məlumatlandırmaya ehtiyac var. Və məlumatlandırma da bundan sonra başlamalıdır. Bundan sonra da bizim bir neçə gün vaxtımız var. Və bu vaxt təbii ki, o qədər də geniş vaxt deyil. Hamı birbaşa gəlir idarə heyətinin toplantısına və biz idarə heyətinin toplantısında yalnız Azərbaycanla danışa bilmərik. Orada bizim danışma imkanımız olacaq 5 dəqiqə, 10 dəqiqə. Təbii ki, bu son dəyişikliklər barədə biz məlumat verəcəyik və obyektiv olaraq Azərbaycandakı vəziyyətin qiymətləndirməsinə çalışacağıq. Və mən hesab edirəm ki, bu dəyişikliklərin olması alqışlanmalıdır. Çünki bir neçə gündür ki, həm qrantların, həm də təşkilatların qeydiyyatı ilə bağlı artıq konkret qərarlar var və eyni zamanda koalisiyada fəaliyyət göstərən üzvü təşkilatların rəhbərlərinə olan cinayət təqibi və olan cinayət işi ilə bağlı müzakirələr gedir və deyilənlərə görə hətta onun dayandırılması istiqamətində də göstərişlər var. Vergi sanksiyaları ilə bağlı məsələlər müzakirədədir. Əlavə olaraq demək olar ki, digər istiqamətlərdə praktiki bariyerlər aradan qaldırılır. Və bu məqamda eyni zamanda prezident bir fərman imzalayıb, həmin fərmanla da vahid qrantların qeydiyyatı ilə bağlı düzdür, o fərmanda çox ümumi bir yanaşma var. Yəqin ki, o fərmanın nə dərəcədə effektiv olacağını bundan sonraki çünki qanunlar əvvəlki qaydada qaldığına görə qaydalardakı dəyişikliklərlə və yeniliklərlə əsaslandırmaq olar. İndi onunla bağlı belə geniş müzakirə aparmaq mümkün deyil, çünki orada çox ümumi prinsiplər qoyulub. Amma istənilən halda o da bir addım və bu prosesə təsir etmək gücünə malik olması da ən azı bu prosesə müsbət impuls verəcək. Və mən hesab edirəm ki, bu məsələlər yəqin ki, rəhbər heyətin toplantısında nəzərə alınacaq və Azərbaycanla bağlı uyğun bir qərar veriləcək. Və mən inanıram ki, Azərbaycan vətəndaş cəmiyyəti bundan sonra da bu platformada iştirak eləyəcək və biz çox arzulayırıq ki, təbii ki, iştirak kifayət qədər geniş olsun, azad olsun və mən həmişə deyirəm, bir daha təkrarlamaq istəyirəm ki, həqiqətən Azərbaycanda proqres var. Amma bu proqresi gərək biz müddətə görə ölçə bilək. Məsələn, deyək ki, Azərbaycan vətəndaş cəmiyyətinin vəziyyətini. Əgər biz 3 il bundan əvvəlki vəziyyətlə müqayisə eləsək, Rafiq müəllim, biz deyə bilərik ki, Azərbaycanda vətəndaş cəmiyyətinin vəziyyəti pisləşibdir. Azərbaycan vətəndaş cəmiyyətinin vəziyyətini, amma biz 2014-dən sonraki dövrə, 2015-dən əvvəlki vəziyyətlə müqayisə eləsək, biz deyərik ki, Azərbaycan vətəndaş cəmiyyəti yaxşılaşıbdır. Hətta 5 gün bundan əvvəlki vəziyyətlə müqayisə eləsək, deyə bilərik ki, Azərbaycan vətəndaş cəmiyyətinin vəziyyətində proqres var. Amma bir məqamı diqqətdə saxlamaq lazımdır ki, söhbət yalnız mədən sənayesində şəffaflıq təşəbbüsünə qoşulan qeyri-hökumət təşkilatlarının fəaliyyətindən gedir. Yəni, bizim bütövlükdə ümumi vətəndaş cəmiyyəti ilə bağlı durumun yaxşılaşmasını deməyə əsaslarımız yoxdur. Bunu nəzərə almaq çox vacibdir və bir vacib məqam da ondan ibarətdir ki, söhbət praktiki bariyerlərdən gedir. Amma Azərbaycan vətəndaş cəmiyyətinin durumunu pisləşdirən həm də Azərbaycanın məhdudlaşdırıcı xarakterli qanunları və qaydalarıdır. Və ona görə də Azərbaycana lazımdır ki, növbəti dövr üçün də islah edici tədbirlər planı təqdim olunsun. Orada əsas diqqət yönəlsin qeyri-hökumət təşkilatları ilə bağlı qanunvericiliyin təkmilləşdirilməsinə və təbii ki, bu asan deyil, qısa müddətdə mümkün deyil, amma mən biləm ki, Azərbaycan şəraitində biz bunu 6 aya deyə bilərik, 1 ilə deyə bilərik və bunu eləmək lazımdır. Çünki bunu eləməsək, Azərbaycandakı vətəndaş cəmiyyətinin dayanıqlı inkişafından danışmağa dəymir. Çox sağ olun, Qubat müəllim, verilişimizə gəldiyinizə görə təşəkkür edirəm bir daha. Hörmət tamaşaçılar, növbəti verilişimiz sona çatdı. Bir daha xatırladım ki, bugün sizinlə Azərbaycanın mədən sənayesində şəffaflıq
prosesi ilə bağlı mövcud vəziyyəti müzakirə edib. Bir daha xatırladım ki, studiyamızın qonağı, iqtisadçı ekspert Qubad İbadoğlu idi. Sağ olun, növbəti verişdə görüşənə qədər.